Ermeniler 1. Qarabağ müharibəsi haqqında yeni film çəkirlər. Rejissoru Civan Vetisyan olan Tivanik adlı ekran əsəri Ermənistan-Litva birgə istehsalı olacaq. Ermənilərin məzlum azərbaycanlılar isə agressor kimi göstərildiyi ekran əsərinin senaryo müəllifi Arnold Agababovdur. Filmin may ayına dək ekranlara çıxacağı gözlənilir. Filmə Litvalı bəstəkar Jonas Jurkonas musiqi yazıb. Musiqini Litva Opera və Balet Teatrının Hover Xoru səsləndirəcək. Filmin Cannes Kino Festivalında nümayişdə nəzər tutulub. Məsələlə bağlı Xarici İşlər Naziri Mətbuat Xidməti rəhbəri Elman Abdullayev bildirib ki, məsələnin araşdırılması üçün Azərbaycanın Litvadakı səfirliyinə tapşırıq veriləcək. Mədəniyyət və Turizm Naziri də filmin Cannes Kino Festivalına çıxarılması ekran əsərinin ərsəyə gəlməsində Litva yaradıcı heyətinin iştirakının araşdırılacağını bildirib. Deməli, hələ araşdırılacaq, araşdırılmır. Gələk ermənilərin gördüyü işə. Erməniləri bəzən sıb kəssək də erməni diasporasının gördüyü işi təəccüblə qarşılamadıq. Az imkanları olsa da başlarına gəlməyən hadisələri dünya ictimaiyyətinə cağa çəkməyə bacarırlar. Bəs biz, dünyanın hər bir yerində diasporalarımız baş alıb gedir. Ancaq başımıza gələn soyqırımları, eləcə də faciələri erməni vandalizmini dünyaya cağa çəkə bilmirik. Və ya cağa çəkilməsi üçün ayrılan pulları isə kimlərsə mənimsəyib cibinə qoyur, hurray deyib kef çəkir. Təkəldən səs çıxmaz deyə bilər. Gərək ki, birlikdə olsun. Bu birlik isə bu dəhşətləri əks etdirmək üçün çəkilməsi nəzərə tutulan filmə ayrılan pulları yeyib içmək deyil və bununla da iş bitmir. Əsl iş görmək lazımdır. Bu işdə biz görməliyik. Dünya ictimaiyyətinin nəzərini özümüzə çəkərək. Söhbət gözə karandaş çəkmək qədər asan deyil. Artıq silkələnmək və ayağa durmağın vaxtı çoxdan çatıb. Bizi zəfər gözləyir. Zəfərimiz isə oyanışımızdadır. Biz də ancaq oyanmaqla düşmənimizi məğlub edəcəyik. O, oyanış naminə. Həmzə Məmmədli, Vizyon TV.